Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalan şəhəri Kristal Abşeron yaşayış kompleksində yerləşən yeni tikili binada 16 mərtəbəli binanın 2-ci mərtəbəsində ümumi sahəsi 62 kvadrat olan mənzil təqdim edirik. Mənzil 2 otaqdan 3 otağa düzəlmə mənzildir. Bu gördüyünüz mətbəx studiya. Tam təmirlidir, döşəmə laminatdır. Qubçalı binadır, 2 işlək lifti var. Ev əşyalı satılır. Gördüyünüz bütün bu əşyalar evin içində qalır. Kombisi hazır, işlək vəziyyətdədir. Burada ikinci uşaq otağı sayılır. Buradan balkona çıxışdır, kombisini görürsünüz. Hazır, işlək vəziyyətdə. Əşyalı vəziyyətdə mənzilin qiyməti, son qiyməti 64 min manatdır. Sanitar qovşağımız, qaz kupça var. Burada belə bir yataq otağımız yerləşir. Ümumi sahə 62 kvadratlı kupçalıdır. Bina tam yaşayışlıdır. Vaxtilə mənzildə yaşayış olub, az müddətdə satışla əlaqədar mənzil boşaldılıb. Yəni bu gördüyünüz əşyalar hamısı evin içində qalır və qiymət 64 min manat nağdı satışdır. Nisiyə kredit verilmir. Giriş isə dəhliz. Ətraflı məlumat almaq üçün elanın altında telefon nömrələrimiz görsənəcək. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Satışa çıxan yeni evləri izləmək üçün kanalımıza abunə olub bildirişləri açmağı unutmayın. Sağ olun.